Mən istəyərdim ki, indi sözü bizim deməli iştirakçılarımıza verək. İlk sözü istəyərdim ki, axundumuz desin. Buyurun. Rəhmanirrəhim və bihi nəstəyin. Mən hamımıza təşəkkür edirəm. Əlxüsus Elmirə müəllimə, Zeynəb müəllimə məni bura dəvət edirsiniz. Çox təbrik edirəm sizi Elmirə müəllim. Elə bir mövzu seçmişsiniz ki, bu Hüseyin Cavid, mən onun arasında olmuşam. Bu zonada mənim ağrım kəsəni, yaşım çatanı, bu zonada çox alimdir. Seyid Əzim Şirvani üçün, Məhəmməd Füzuli üçün, Xaqani üçün, Həsimi üçün tədbirlər kəsilib. Ancaq Hüseyin Cavidə bu zonada mənə rast gəlməyib. Yəni ki, bir tədbir kəsilib. Siz bu gün işi görmüşsünüz özdə bugünkü günümüzə. Bu İblis piyesi, 3 dənə piyesdir. Demək olar ki, Hüseyin Cavidin şah əsərləri sayılır. Peyğəmbər piyesi, Şeyh Sena, bir də bu İblis. Bu 3 dənə demək olar ki, Hüseyin Cavidin şah əsərləri sayılır. Özdə Hüseyin Cavid Peyğəmbər məktəbidir. Hüseyin Cavid, özdə burada qeyd olundu, çox gözəl qeyd olundu. Hüseyin Cavid Quran məktəbidir. Məsələn, Peyğəmbər piyesində Hüseyin Cavid bir dənə mərəkə yaradıb ki, piyesin axırında, dramın axırında bir dənə orada Peyğəmbərin ətrafında olan sahabələr olur da, Peyğəmbər müqəddəs adamlar, İslam dininin böyükləri, onların arasında mübahisə olur, biri-birinə küsürlər. Lan, Peyğəmbər piyesinin axırındadır. Hüseyin Cavid orada bir mərəkə yaradır, yəni həqiqəti ortaya qoyur, Peyğəmbərin dilindən deyir, əgər siz barışmasanız, barış olmasa siz müsəlman sayılmırsınız, görəcək barışasınız. Yəni İslam alimində bu məzhəblərin qarşı-qarşıya durmasını artıq burada batıl oldu, artıq burada götürüldü, bu sünnüdür, bu şiədir, hamısı müsəlmandır, bölünmə götürüldü. Onları barışdırır, sonra deyir, ya indi sizə müsəlman demək olar, gör 100 il bundan qabaq, Hüseyin Cavid bunu necə bizə nişan verir? Bu günlər görürsən ki, və ya Elmirə müəllim çox gözəl qeyd elədi. Prezidentimiz İslam həmrəliyi idi, bütün dünya müsəlmanlarını, İslam ölkələrindən olan müsəlmanları hamısını götürdü Azərbaycanda əminamanlıq sülh adı ilə birləşdirdi. İkinci bir kəlməli söz deyim, Şeyh Sənanla. Cavid, Hüseyin Cavid həm də Quran məktəbidir. Şeyh Sənanda hamımız bilirik ki, Şeyh Sənanda Şeyh Sənan Gürcü qızına vurulur, özü də ki, xristiyan olur. Onun qabağına şərt qoyurlar, görək, İslamın haram olan şeylərini hamısını əmələ götürürsən. Qısa deyirəndə, görək sən xaç salasan boynuna, biz sənə inanırıq, görək domuz otarasan, görək şərab içəsən, ne deyirlər, hamısını edir. Hamısını edir ki, mən bəri sevirəm, xumar xanım. Lan, axırda buna kəbinlərini kesəndə keşiş gəlir kəbin kesməyə, deyir, yox, biz sənə ilə inanmırıq. İnanmırıq, bir dənə şey qalıb, görəksən Qur'anı yandırasan ki, biz sənə inanırıq. Hüseyin Cavid görünə mərəkə yaradır. Qur'anı götürür, orada görünə qəşən qeyd edirəyib Hüseyin Cavid. Şeyh Sənan deyir ki, keşkir, sən yandır günər, özün yandır günər. Şeyh deyir, yox, yox, mən yandırmam, yandırmayacaq, sən yandırmalısan. Deyib, yox, mən də yandıra bilmərəm. Hüseyin Cavid görünə qəşən. Deyib, ona görə mən yandıra bilmərəm ki, axı bu Qur'anı içində Məryəmin adı var, Məryəm surəsi var, İsa. Siz düz mənə xristiyanı qabul elə, qabul elədir. İndi deyirsiniz, Qur'anı yandı. Aha, Qur'anın içindir, Məryəm, Həzrəti Məryəm var, Həzrəti İsa var, onlar da yanacaq ki. Yəni, burada göstərdi ki, qeyri mümkündür. Qur'anı bir hörmətli yerəmək. Bir neçə il bundan qabaq, Amerikada hamımız eşitdiniz ki, Qur'anı bir keşiş yandırdı. Eşitdiniz də bunu da, bir neçə il bundan qabaq. Hər yerə yayınladılar bunu. Azərbaycandan ilk buna kimi etirazıdır. Azərbaycan vice-prezidenti Mehriban Əliyev. Mehriban xanım etiraz elədi ki, həmin onun çıxışı vardı. Hətta dünya ictimaiyyətini qınadı ki, milli, mənəvi, dini dəyərlərimizi görək biz müdafiə edirik. Bax, gəldi 100 il bundan qabaq. Hüseyin Cavid necə onu qorudu, müdafiə elədi? Bu gün də bu cür belə səsləndi. Aldı İblis tamaşasına da hamımız baxdı, çox gözəl. Çox qəşə, mən bu barədə heç deyə bilmərəm, çünki doğrudan da hər şey yeri-yerliyində. İnanın, mən ona baxa-baxa Qur'andan surələr gəlirdi, Qur'andan ayələr gəlirdi. Həmin epizodlarda, qadrlarda hamısını mən görürdüm. Necə ki, əmr olundu mələkləri və izqül nadir mələikət istudu li adəmə fəsəcədu illa iblis. Ne zaman ki, əmr olundu mələklərə, secdə eləyin adəmə, hamı secdədir. Yəni, secdə burada hörmət mənasıdır. İlla iblis. İblisdən başqa ki, necədir qeyd olundu burada ki, iblis başlayır Adəmi pisləməyə,
və başlayır ona ədavət saxlamağa və yer üzündə burada müharibəyə nifrət, terrora nifrət. Həqiqətən də mən bunu təkrar eləmək istəmirəm. Bu iblis tamaşası bugünkü günə uyğundur, münasibdir. Mən təşəkkür edirəm Elmira müəllimə, Zeynəb müəllimə, bütün bizim bu qocaman burada əyləşirlər müəllimələrimiz. Doğrudan da müəllim bizim valideynimizdir. Müəllim bizim valideynimizdir. Bizim istiqamət verənimizdir. Rəhbərimizdir, müqəddəsdir. Allah hamımızı salamat etsin. Həm müəllimlərimizi, həm də şagirdlərimizi. Mən hədiyə vermək istəyirəm sizlərə. Bilmirəm ki, orada da mən hara getsəm hədiyə ilə gedirəm. Bunu... Burada 1, 2, 3, 4, 6 dəfə alınmış şəkildi var burada. Burada deməli adında şair, Məşəd Azər, Almaz İldırım, bir də bizim bu zonalı Məşəd Azər, əksləri var burada, bir yerdə burada. Hüseyin Cavuzun da burada əksi var, Allahın yanında. Tarixi bir, yəni bu zonaya aid ki, bu Əliyağa vahiddir burada. Bu zonalı Azər, Almaz İldirin, Abdullah Şahin, Hüseyin Cavid. Ayıb olduğuna görə mən üzərinə hədiyə verəm. Bəzi düz bilərəm. Sonra o bu şəkildən götürülür. Burada 40 nəfərə izləyən, haqlısa bir 45 nəfərə izləyən Azərbaycanın ən güclü şair və yazıcıları o vaxt bir əks götürürlər. Burada Səlman Mümtaz, Abdullah Şahin, Hüseyin Cavid, hamısı həmin bu şəkildən götürülür. Bir xüsusi bir hissə götürülürdür. Burada Azərbaycan ən dahi, ən məşhur yazıcıları Zeynəb müəllimi, mən bilirəm ki, 125 kimi yazıcı olar. Çünki həm də maraqlısı budur, bizim bu zonalı Məşəd Azər də bunların arasındadır. Yəni bu bir nöqtəyik, bura bu zonalı da axı. Ona görə mən də bunu sizə hədiyyə elədim. Sonra baxın, bu burada neyim var? Mən başda bunları sövərdə. Bu Şəhsibatətayı. Bu Şəhsibatətayı İlhan Mərim yadına gələr biz 125 nömrəli məktəbdə Şəhsibatətayı yuqda edici bir yerdə. Onun əksi var bu lafın üstündə. Sonra mən bir də icazə versəkdürüz. Bu Hüseyin Cavidin bir də qız məktəbində şeiri var, Gülbahar. Yəni hamısının məşhur bir şeiri. O şeiri mən şəkil kimi çap elətmişəm ki, uşaqlara paylayayım. Məhz olaraq, icazə versəkdürüz. Buradan başlayırıq şunlara. Ama sonra bak gelen bir soruştu ama hiç verdi ya. Soruştu sen. Allah mübarək olsun. Çox sağ ol. Çox sağ olun, Hacı.